Erməni cəmiyyətinin böyük bir hissəsi Azərbaycan və Türkiyə nifrət ruhunda bəslənir. Biz bu nifrəti hər addımda müşahidə edirik. ATƏT-in bu yana toplantısında çıxış edən hüquq müdafiəçisi Əhməd Şahidov, Ermənistan-Azərbaycan arasında son həftələr müşahidə olunan gərginlik fonunda erməni cəmiyyətində artan nifrət təbiqatından danışıb. Rəsmi İrəvanın əsir olaraq saxladığı və davamlı işgəncələrə məruz qalan iki Azərbaycan əsgərinin məsələsinə də toxunan hüquq müdafiəçisi ATƏT-ə üzv olan ölkələri Ermənistana təzyiq göstərib. Silahsız Azərbaycanlı əsgərlər dumanlı hava şəraitində yolu itirərək qarşı tərəfə keçiblər. Həmin Azərbaycanlı əsgərləri saxlayan ermənilər onları vəhşicəsinə döyüb, işgəncələr verib və bunu videoya çəkərək sosial şəbəkələrdə yayıblar. Bunu sıravi erməni vətəndaşları edir ki, bu da erməni cəmiyyətində Azərbaycana dərin nifrətin hökm sürdüyünü göstərir. Təəssüf ki, indiyə kimi heç bir beynəlxalq insan haqları təşkilatı bu məsələ ilə bağlı hər hansı bəyanat yaymayıb. Mən buradakı ATƏT üzvü olan ölkələrin səfirlərindən tələb edirəm ki, Ermənistanın bu qeyri-insani davranışı barədə rəsmi İrəvana təzyiq edilsin və iki Azərbaycanlı əsgər Akşin Bəbirov və Hüseyn Axundov qeyri-şərtsiz sərbəst buraxılsın.